BMT-nin baş şahidi Antonio Guterres gələn həftə Türkiyə prezidenti Recep Tayyip Erdoğan, Ukrayna lideri Volodymyr Zelensky eyni zamanda Rusiyanın xarici işlər naziri Sergey Lavrov ilə taxıl sazişinin bərpa edilməsini müzakirə edəcək. Bu barədə o mətbuat konfransı zamanı məlumat verib. Terres qeyd edib ki, o Türkiyə, Ukrayna və Rusiya Federasiyası nümayəndələri ilə ayrı-ayrılıqda görüşlər keçirəcək və onları bir araya toplamaq fikrində deyil. Qeyd edək ki, sentyabrın 19-dən 26-sına qədər BMT Baş Assambleyasının yüksək səviyyəli sessiyaları keçiriləcək.